Füzuli şəhərinin azad olunmasının əhəmiyyəti eyni zamanda bu şəhərin strateji yerləşməsi ilə bağlıdır. Füzuli nəzarətimizə keçəndən sonra artıq Şuşa istiqamətinə getmək üçün daha geniş imkanlar açıldı. Bu barədə prezident İlham Əliyev Füzuli rayon ictimaiyyətinin nümayəndələri ilə görüşündə deyib. 30 il ərzində düşmən burada möhkəmlənirdi və bu istehkamları yarmaq, keçmək xalqımızın bir daha böyük qəhrəmanlığını, fədakarlığını göstərmişdi. Təbii ki, bunu görən düşmənin gözü qorxdu. Gördülər ki, bizim əsgər zabitlərimiz doğma torpaqları azad etmək üçün ölümə getməyə hazırdılar. Bu istehkamları canı qanı bahasına keçmiş qəhrəman əsgər zabitlərimiz düşmənə Azərbaycan xalqının böyüklüyünü bir daha göstərdi deyə dövlət başçısı vurğulayıb. Qeyd edək ki, prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva səfər zamanı Füzuli Ağdam avtomobil yolunun işğal zamanı dağıdılmış Füzuli rayonunun Dövlət Yarlı kəndində yeni ağıllı kəndin təməllərini qoyub. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Füzuli beynəlxalq hava limanında yaradılan şəraitlə tanış olublar. Dövlətimizin başçısı Azər İşıq Açıq Səhmdar Cəmiyyətinin Füzuli şəhərində rəqəmsal yarımstansiya idarə etmə mərkəzinin təməlini qoyub. Sonra prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Füzuli mərkəzi şəhər parkında yaradılacaq şəraitlə tanış olublar. Burada ağac əkiblər. Dövlətimizin başçısı ilk yaşayış binalarının təməlini qoyub. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva rayon ictimaiyyətinin nümayəndələri ilə görüşüblər. Daha sonra dövlət başçısı Füzuli memorial kompleksinin və Füzuli şəhərinin təməl daşını qoyub. Səfərlə bağlı hazırlanan geniş reportaj oktyabrın 18-də təqdim olunacaq.